Orhan kardeşle bir yerde meşk geldi. Bel günümü kuracağım. Sağlam bedende sağlam ruh olur. İdmançılar daha güçlü olmaları için gelinemelidirler ki diktatör İlham Əliyevin kürəyin yerə qoyaq. İnşallah. Bir dənə kürəyin yerə qoyaq. Bir dənə bir çəpçi o. Vətənimiz. Dəni. Vətənimiz. Şakir bir dənə görüm. Vətənimizi xilas eləmək üçün idmançılara ehtiyacımız var. Şakir yavaş. Şakir yavaş yavaş. Ha. Sür. Langsam. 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 Ha. Dostlar, Şakirzade ile biz məşqdik bugün. İdman eləyirik. Yavaş yavaş Şakir. Azizim, yavaş yavaş. Ha. Şakir idmançılarımıza tövsiyem. İlk öncə sağlam bədəndə, sağlam ruh olmalıdır ki. Sağlam düşüncə. Sağlam düşüncə olmalı ki, sağlam da bir varlıq. Bəli, bəli. Bax, bugün gördünüz. Bir dəqiqə. Gördünüz bugün, dünən Azərbaycanda nələr baş verdi. Yani bunu önceden görmək olardı. Bunu önceden qarşısını almaq olardı. Ona görə də bizim kimi insanlarımız, gənclərimiz, idmançılarımız çalışmalıdırlar ki, idmançı olduqları kimi də ağılları yerində olsun, düşünmə qabiliyyətləri olsun ki, ölkəmizdə acınacaqlı durumda çox tək edir. Okey? Ha? Ha? Okey, see ya, da. Ha. Ona görə də bizim burada iki setimiz var, ha Şakir? Dənən. Sorry man. Diktatörün öhdəsindən ancaq güclü oğullar gələcək və ağıllı, əlbəttə ki ağıllı. Ağılla güc bir yerdə kentavr, bilirsiniz də kentavr. Ağ bədəni, insan beyni. Bax budur. Şakir axırın hissiyyəti elə xalqımızın, vətəndaşlarımızın keyfi pozulmamış biz idmanımızı edək. Yavaş yavaş Şakir qadan al. 2, 3... Elə bir durum yaratmalıyıq ki Azərbaycanda vətəndaşlarımız həm güclü olsunlar, həm ağıllı olsunlar, gələcəyə baxışları olsun. Belə. Ha. Şakirzadə ilə biz sizi Hollandiyadan salamlayırıq. Var ol dosta. İdmançılar idmançılığında qalsın. Ədalətli olsun hər zaman. Ədalətli olsun. Diktatorun yanında olmayaq. İlham Əliyev kimdir ki onun yanında olaq? Hak, Azərbaycan xalqı onun kürəyin yerə qoyacaq idmançıların və ağıllı oğullarının, qızlarının hesabını. Birlikdə həmrəy olaraq, birlik olaraq eləyəcəyik qorxamızda. Bəli. Salam olsun. Öpürük, bağrımıza basırıq.